Gədəbəy bölgəsinin, rayonunun düz Qoşablaq kəndinə. Uzaq, nə az, nə çox, 500 kilometr üz tutur ora getmək üçün insanlar. Təbiəti gözəl, kəndi gözəl, insanları gözəl, bəh-bəh. Uşaqlar, ən ülvi saf, fidan uşaqlardır, fidan körpələrdir bunlar. Həyatın nə dərdindən, nə sərindən xəbərləri yoxdur. Onların bir məqsədi var, yalnız təhsil almaq. Təhsil almaq üçün də bizim dəyərli, gözəl, bilikli müəllimlərimiz canlarından keçir ki, gecə gündüzlərini bir-birinə qatır ki, bunlar gələcəyin əsl, hərəsi, gözəl, bir savadlı bir insan olsun. Cəmiyyətdə yerləri olsun. Bəli, bu Rəfail müəllimdir, gənc müəllimdir. Bizim, mənim Nurəddin müəllim var, onun evladıdır, davamçısıdır. Əziz müəllimlərimiz, sizi bugün 5 oktyabr Beynəlxalq Müəllimlər Günü münasibəti ilə təbrik edirəm. Sizə can sağlığı, uzun ömür arzulayıram. Bu müəllimlər bizim üçün həmişə valideynlərimiz qədər əziz olub və olacaqdır. Əziz müəllimlər, bir daha sizə can sağlığı, hər gün firavan həyat arzulayıram. Mən arzulayıram ki, məndən sonra gələn bu cavan kadrlara hamısı məni qədər işləsin və pensiya çıxsınlar. Vaxtı ilə mən də bu məktəbdə müəllim olmuşam. O cümlədən də burada oturan müəllimlərin əksəriyyətində mən dərs demişəm, tələbələrim olub. Mən bugün fəxr edirəm ki, mənim tələbələrim və onların yetirdiyi şahidlərin qarşısında çıxış edirəm. Zəkiyə müəllim, bizi bu qayda tədbirə dəvət elədiyinizə görə sizə minnətdarlığımı bildirirəm. Hörmətli müəllimlər, hörmətli şagirdlər, sizi yeni dərs ilinin başlanmasına əlaqədar ürəkdən təbrik edirəm. Sizə can sağlığı arzulayıram. Siz müəllimləri buraya dəvət etdiyinə görə müəllim kollektivinə, başda Zəkiyə müəllimə olmaqla öz təşəkkürümü bildirirəm. Çox sağ olun. Arzu edirəm belə-belə tədbirlər tez-tez olsun. Qaldı şagirdlərə mən uğurlar arzulayıram. Gələcək işlərində müvəffəqiyyət arzulayıram. Müəllim kollektivinə işlərində müvəffəqiyyət, xoş arzularla, çox sağ olun. Bizi buraya dəvət edənlərin hər gün müəllim yoldaşlarımıza öz razılığımı bildirirəm. Eləcə də mən dərs dediyim orta məktəbdə hal-hazırda riyaziyyat müəllimlərinin həmçinin mən dərs dediyim şagirdlər alıb indi mənlə Çin-Çinə də işlədilər, hal-hazırda da yeni işləyirlər. Mən isə təqaüdə getmişəm. Şagirdlərə arzu edirik ki, müəllimlərin bu tədbirlərindən, dərs deməklərindən istifadə edib, 600-dən yuxarı, 650-dən yuxarı bal toplamağı arzu edirəm. Bugün bu məktəbdə keçirilən tədbir üçün bu məktəbin kollektivinə öz dərin təşəkkürümü bildirirəm. Çox sağ olsunlar, bu müəllim gününü bizimlə birlikdə keçirdilər. Biz buna çox sevinirik. Birinci dəfə bana müəllim kimi sinifə girməyi, çıxmağı, kollektivçiliyi, şagirdlə münasibəti Əflatun Cəfərli öyrədib. Bir 4 il orada işləyəndən sonra Ağamalı kənd orta məktəbinə gəlmişəm. Orada Dəmir müəllimə Allah rəhmət eləsin. Dəmir müəllim o Əflatun müəllimin öyrətdiklərindən də daha çox bana orada müəllimliyi, yenə şagird müəllim münasibətini o Dəmir müəllim öyrədib. Ondan sonra Qoşablaq o vaxt natamam orta məktəbi idi, 9-a qədər idi. Orada işləmişəm, orada da direktorum Rəcəb müəllim olub. Allah Rəcəb müəllimə rəhmət eləsin.
yoru beyişli olsun, evlatlarının canı sağ olsun. 8 ildə orada işləyəndən sonra bax bu məktəbimizə gəlmişəm. İntihası bu məktəbdə belə bir şəraitdə işləmək bizə qismət olmadı. Biz o köhnə məktəbdə bir tərdaş kömürlə, nə bilim, evdən odun gətirib onunla elə oxutmuşuq şagirdləri. Bu məktəbdə də indi 86-cı ildən 65 yaşım tamam oluna qədər işləmişəm. Kollektivlə münasibətim həmişə yaxşı olub. İşlədiyim müddətdə heç bir şagird, müəllim arasında ziddiyyətlərim olmayıb. Ona görə birdən deyirəm ki, nə yaxşı ki, müəllim olmuşam. Müəllim günü münasibəti ilə mən bütün müəllim sevərləri, müəllimləri, təhsilçilərini təbrik eləyirəm. Mən bu gündən çox fərəhlənirəm. Hər il müəllim günü olanda özümə yer tapa bilmirəm sevinçdən ki, nə yaxşı ki, mən müəllim olmuşam. Müəllim olmaq mənim uşaqlıq arzularım olub. İnanın, hər gecə mən yuxumda da uşaqlara dərs deyirdim. Mən müəllimlərimi çox sevirdim. Böyük hörmətim var idi müəllimə, müəllimliyə. Ona görə də bu yolu seçdim. 47 il ibtidai sinif müəllim işləmişəm. Bütün o dərs dediyim uşaqları, əzizim kimi, öz evladım kimi sevmişəm. Onların yaxşı günündə sevinmişəm, pis günündə kədərlənmişəm. Hamınıza müvəffəqiyyətlər arzulayıram. Arzu eləyirəm ki, bütün məni eşidən uşaqlar çalışsınlar. Həyatda, ömürlərində, vətənlərinə, ailələrinə sədaqətli, gözəl insanlar olsunlar. Vətənə xidmət eləsinlər. Bütün müəllimlərə can sağlığı arzulayıram. Arzu eləyirəm ki, onlar həmişə öz sənətlərindən sevinsinlər. Həmişə ürəkləri fərəhlə döyünsün. Mən arzu edirəm ki, hələ öz öhdəsinə düşəni vicdanla yerinə yetirsə, hər şey yaxşı olar. Bəyək məndən qabaq yoldaşlar, həmkarlarım dedi, müəllim adı çətin adam addır. Elə köynək var, elə şalvar var, hamı giyinə bilər. Müəllim giyinə bilməz. Müəllim adını gərək qururla saxlayasaq. Biz 40 il işlədik, mən and içərəm, belə bu cəmatın qarşısında, müəllimlərimin yanında namusla, vicdanla işlədik. İndi təzə kollektiv gəlib. Allah onlara da uzun ömür can sağlığı versin. Kollektiv arasında çalışın, intriqa olmasın. Müəllimlə şagird arasında intriqa olmasın. Müəllim, mənim onun atasıma salam vermədi, onun uşağı mənlikdir deməsin. Hamınıza uzun ömür can sağlığı arz edirəm. Bütün gənclərə, bütün uşaqlara, müəllimlərə bir daha uzun ömür can sağlığı, vicdanla işləyin. Aldığınız pulu halala çıxardım. Bak, bundan artıq mən nə deyimək? Bu dövlət bu şəraiti yaradıb. Dövlətimizin başçısına da, onun vətəndaşlarına da, həmkarlarına da hamısını öz minnətdarlığımı bildirirəm. Əziz müəllimlər, hər birinizi müəllimlər günü münasibəti ilə səmimi qəlbdən təbrik edirəm. Və bu gün çox xoşbəxtəm ki, illər sonra xəyalını qurduğum və uşaqlıq arzum olduğu müəllimlik sənətinə, peşəsinə yiyələnmişəm. Hər birinizə bunun üçün təşəkkür edirəm və hər birinizə minnətdaram. Mən Əskərova Rahilə Əkbər qızı, məktəbin tarix və coğrafiya müəllimi. Müəllimlik peşəsi olduqca çox qürur verici peşədir. Və şagirdlərimə də ən böyük tövsiyəm odur ki, öz vətənimizin tarixini və coğrafiyasını sevələr və hər zaman gələcəkdə layiqli vətəndaş olmaq üçün bu öz dərslərini layiqincə oxuyalar. Mən də öz növbəmdə hər birinizi salamlayıram, şagirdləri, müəllimləri. Müəllimlər günü münasibəti ilə bütün müəllim kollektivini, Qoşabraq kənd orta məktəbinin müəllim kollektivini, həmçinin mənim məzun olduğum Ağamal kənd tam orta məktəbinin müəllim kollektivini təbrik edirəm və bütün müəllimləri. Hər birinizə işinizdə uğurlar, müvəffəqiyyətlər, can sağlığı arzulayıram, şagirdlərə də həmçinin. Bu yolda hər birinizə yenidən uğurlar arzulayıram. Müəllimlərimi salamlayıram, şagirdləri salamlayıram. Belə bir xoş gündə hamıyı təbrik edirəm və doğrudan da mən də bir müəllim kimi qürur duyuram ki, belə bir məktəbdə işləyirəm. Çünki məktəbimizin keçmişi var və Allah onlara rəhmət eləsin. Və bugün bizimlə burada çin-çinə oturub müəllimlərim, onları da salamlayıram. Onları da həyatda uzun ömür, can sağlığı arzu edirəm. Şagirdlərə isə gələcək həyatlarında uzun ömür, can sağlığı, müvəffəqiyyətlər, dərslərini yaxşı oxusunlar və müəllimlərini, biz müəllimlərimizi necə sevindiririk, necə oxumuşuq, onlar da bizi elə sevindirsinlər. Dərslərini yaxşı oxusunlar, yüksək bal toplasınlar, ali məktəblərə qəbul olsunlar.
Hər kəsi bir daha bu xoş gün münasibəti ilə təbrik edirəm. Şagirdin saydır, dövlətim varın. Bilməz bu qazancı, bilməz hər naşı. Sinifdən sinifə allayanların yaşında yaşayar müəllim yaşı. Geyimimiz, hüququmuz biridir. Şagirdidir hamımızın adı da. Elə bil ki, boyumuzda eynidir. Aman Allah, nə xoşbəxtik biz onda. Bir müəllim töhmətiydi dərdimiz.